Salam dostlar, axşamınız xeyir olsun. Əslində axşam idmanına çıxmışdım, gecə idmanına çıxmışdım. Elə binamızdan biraz uzaqlaşan kimi bir hadisə ilə üzləşdim. Bir pakistanlı gənc bir oğlan mənə yaxınlaşdı və məndən yardım istədi. Çox duyğusallandım. Bilirsiniz, bu pandemiyaya görə xüsusən də Azərbaycanda təhsil alan tələbələr, pakistanlılar ölkədədirlər. Onlar öz ölkələrinə qayıda bilmirlər. Ona görə bir pakistanlı mənə yaxınlaşdı. Məndən pul istəyir, mənə idmana çıxdığım üçün üzərimdə pulum olmadığından çox utandım. Yaxşı ki, üstümdə kart var idi. Pakistanlı qardaşa dedim ki, məni gözlə burada, gedib pul çıxarıb gəlim. Heç belə anla qarşılaşmamışdım. Adam çox mədəni idi. Hal-hazırda bankomatdan pulu çıxartdım. Gedirəm o pakistanlı qardaşa. Çalışacağım, üzünü çəkməyim. Utanmasın. Amma çox duyğusallaşdım. Duyğulanlar yaşadım. Çünki adam dilənçi deyildi. Sadəcə pakistanlı tələbədir burada. Neçə aydır pandemiya səbəbindən burada qalıb deyə evinə gedə bilmir. Yaxınlaşdı mənə ki, mənə maddi yardım, kömək edin. Mən də ona kömək eləmək qərarına gəldim. Allah Pakistanı qorusun. Bəlkə də başqa ölkənin nümayəndəsi olsaydı, heç yardım eləməzdim ona. Allah Pakistanımızı qorusun. Pakistan qardaşdır. My friend. Take this money. Thank you. No, it's okay. It's okay. Don't worry. Where do you stay? Bank of Baku, backside Baku Hostel and Project Center. So, but how you pay your staying at hostel? No, like free. Till I am not go back, I am free. Like, the Bangladeshi man, they help me. God bless and you. And my consul booked my ticket. You know, Pakistan is our brother country. Exactly. We love and respect Pakistan. I love Pakistan as my homeland, my Azerbaijan. So when you ask me and said that I am from Pakistan, I was so emotional. So I decided, even I don't have cash money with myself. It's okay. It's okay. Just tell hello to my friends. Hello, brother. Pakistan is our brother country. Brother, yes. God bless Pakistan. Yes, from when Pakistan was got freedom, your president over here, they helped Pakistan at that time. Yeah. And now we come Pakistan, and Pakistan next is time our... you also come for Kashmir. God bless Pakistan. God bless you. Thank you. Thank you, my friend. Thank you. Hayatımda böyle an yaşamamıştım. Pakistanlı olduğunu eşiden de özümü saklayabilmedim. Qayıtdım evə. Təsadüfdən üstümdə pul yox idi. Evdə də o qədər tələsik çıxdım ki, evdən də nəqd pul tapa bilmədilər tələsik olduğundan. Tez bank kartımı götürdüm, düşdüm aşağı. Dedim, mən bu qardaşa imkanım daxilində kömək eləməliyəm. Çünki ən azı tələbədir, pakistanlıdır. Bizə qardaş ölkədir. Hər halda gecə saatlarında çıxıbsa çölə, yəqin ki, bugün bu gecə yeməyə nəyisə yoxdur deyə məcbur olub küçəyə çıxıb və dediyinə görə Gənclik metrosu yaxınlığında hosteldə qalır və pandemiyanı nəzərə alaraq hostel rəhbərliyi onların pulunu da almır, xərcini almır. Qoy Azərbaycanımız haqqında, Azərbaycanlılar haqqında müsbət fikirdə olsun deyə. Həm də Allah rızası üçün mən çalışdım. Yoldan qayıtdım, yenə kömək elədim. Allah Pakistanı qorusun, Allah Azərbaycanı qorusun. Azərbaycanlı olmaq gözəl hissdir. Qalib ölkənin qalib vətəndaşı olmaq. Öpürəm hamınızı, sizi də gecə vaxtı narahat elədim. Öpürəm hamınızı, gecə idmanına davam edirik. Çox sağ olun.